Bakı Nəqliyyat Agentliyi dekabrın 31-də axşam saatlarından gecə saatlarına qədər paytaxtın yollarındakı şıqforların fəaliyyətinə nəzarəti adi günlərlə müqayisədə artıracaq. Sıxlıq müşahidə edilən küçə və prospektlərdə nəqliyyat vasitələrinin normal hərəkətini təmin etmək məqsədi ilə şıqforlarda yaşıl dalğa tətbiq ediləcək. Dünya Azərbaycanlıların Həmrəylik günü və yeni bayramla əlaqədar dekabrın 31-dən yanvarın 1-dən keçən gecə müntəzəm marşrut xəttləri üzrə avtobusların fəaliyyəti sərnişin axınına uyğun olaraq təşkil ediləcək. Həmçinin zərurət olan istiqamətlər üzrə xəttə əlavə avtobuslar buraxılacaq. Bununla yanaşı 31 dekabr axşam saatlarından etibarən yanvarın 1-ci gecə saatlarına dək şəhər yollarındakı svetoforların fəaliyyəti nəzarət adi günlərlə müqayisədə artırılacaq. Sıxlıq müşahidə edilən küçə və prospektlərdə nəqliyyat vasitələrinin normal hərəkətini təmin etmək məqsədi ilə svetoforlarda yaşıl dalğa tətbiq ediləcək. Yəni müəyyən küçə və prospektlərdə svetoforların yaşıl işığında vaxt fazası bir qədər artırılacaq. Xatırladaq ki, bir qədər əvvəl Bakı Nəqliyyat Agentliyi Dünya Azərbaycanlılarının Həmrəylik günü və Yeni il bayramı ilə əlaqədar yanvarın 1-nə keçən gecə müntəzəm marşrut xətləri üzrə avtobusların fəaliyyətinin sərnişin axınına uyğun olaraq təşkil ediləcəyini, həmçinin zərurət olan istiqamətlər üzrə xəttə əlavə avtobuslar buraxılacağını bildirib.